Hər vaxtınız xeyir ölkədə və dünyada bu saat olan ən vacib hadisələrə dair xəbərləri təqdim edirik. Müşət Evinöz dünyasında Leyla Səhməndər. Azərbaycan Respublikasının Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun dəvəti ilə Belarus Respublikası Silahlı Qüvvələrinin Baş Qərargah rəisi General-Mayor Pavel Muravejko ADEX 5-ci Yubiley Azərbaycan Beynəlxalq Müdafiə Sərgisində iştirak etmək üçün sentyabrın 25-də Bakıya gəlib. Bu barədə Azərbaycan Müdafiə Nazirliyindən bildirilib. Qeyd olunub ki, səfər çərçivəsində Azərbaycan ilə Belarus arasında hərbi əməkdaşlığın cari vəziyyəti və inkişaf perspektivlərinin müzakirə olunması məqsədi ilə bir sıra görüşlərin keçirilməsi nəzərdə tutulub. Birinci Qarabağ müharibəsində itkin düşdüyü hesab edilən və şəxsiyyəti müəyyənləşdirilən daha iki şəhid dəfn olunacaq. Bu barədə əsir və itkin düşmüş girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyası məlumat yayıb. Dəfn olunacaq şəhidlərdən biri hərbçi Aliyev Vaqif Sərdaroğlu, digəri isə mülki şəxs Quliyev Mirzəli Müslətoğludur. Sentyabrın 26-sı Vaqif Aliyev Gəncə şəhəri Şəhidlər xiyabanında, Mirzəli Quliyev isə Xocavənd rayonu Qaradağlı kəndinin Şəhidlər xiyabanında dəfn olunacaqlar. Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan New Yorkda Ukraynalı həmkarı Vladimir Zelenski ilə görüşüb. Misyas xəbər verir ki, bu barədə Ukrayna lideri özünün Telegram kanalında məlumat yayıb. Biz iki tərəfli ticarətin, sərmayələrin və iqtisadi əməkdaşlığın artırılmasına, həmçinin türk şirkətlərinin Ukraynanın yenidən qurulmasında iştirakına diqqət yetirdik deyə Zelenski vurğulayıb. Bundan əlavə liderlər sülh formulasının həyata keçirilməsini ətraflı müzakirə edərək Qara Dənizdə naviqasiya azadlığının təmin edilməsinin vacibliyini və qida təhlükəsizliyi ilə bağlı formulanın müvafiq bəndinin həyata keçirilməsində Türkiyənin aparıcı rolunu qeyd ediblər. Məlumata görə görüş zamanı Zelenski Ərdoğanı Ukraynaya səfərə dəvət edib. Bakı şəhərində narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən axtarışda olan şəxs polis əməkdaşlarına kəsici alətlə müqavimət göstərib qaçmağa cəhd edib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, sentyabrın 24-də gecə saatlarında əvvəllər məhkum olunan 1991-ci il təvəllüdlü Əlizadə Fərid saxlanılarkən üzərində olan bıçaqla polis əməkdaşlarına müqavimət göstərdiyindən ona xidməti tabel silahı ilə xəbərdarlıq edilməklə atəş açılıb. Xəsarət alan şübhəli şəxs xəstəxanaya yerləşdirilib. Onun üzərindən bıçaq, satış məqsədi ilə daşınan müxtəlif şəkillərdə qablaşdırılan narkotik vasitə olan heroin aşkarlanıb. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. İstintaq hərəkətləri davam etdirilir. Tos maliyyə piramidası ilə bağlı araşdırma başlanılıb. Bu barədə reportun sorğusuna cavab olaraq Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib. İnternet resurslarında Tost maliyyə piramidası ilə bağlı kütləvi dələduzluq halları ilə əlaqədar məlumatlar yayılıb. Daxili İşlər Nazirliyinin kiber cinayətkarlıqla mübarizə baş idarəsində həmin maliyyə piramidası ilə bağlı araşdırma aparılır. Nəticəsi barədə məlumat veriləcək deyə məlumatda qeyd olunub. Bugün UEFA Avropa Liqasında ilk turun oyunlarına start veriləcək. Oxaz xəbər verir ki, ilk oyun günündə 9 görüş keçiriləcək. AS Alkmaar Elfsborg klub Bodo Glimt isə Porto ilə saat 20:45-də qarşılaşacaq. Günün digər görüşlərində Anderlecht Ferencvarosla, Dinamo Kiyev Lazio ilə, Galatasaray Paokla, Ludogorets Slavia Praga ilə, Manchester United Twente ilə, Midtjylland Hoffenheimla, Nizza Real Sociedadla saat 23:00-da üz-üzə gələcək. Belə əziz tamaşaçılar, bugünlük bu qədər. Sizsə videolarımızı bəyənib YouTube kanalımıza abunə olmağı unutmayın. Belə də həm videolarımızın daha geniş auditoriyaya çatmasına yardımcı olacaqsınız, həm də xəbərlərimizi vaxtında və operativ şəkildə izləyə biləcəksiniz. Sağ olun, salamat qalın.